Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsi ölkə ərazisində turizm səyahətlərini həyata keçirən fiziki və hüquqi şəxslərə müraciət edib. Müraciətdə bildirilib ki, turistlər üçün təşkil olunan turlar zamanı bir sıra təhlükəsizlik tədbirlərinə əməl edilməlidir. 4-5 ildir bu işlə məşğulam, tam turistlərin daşınması ilə. Əsas bizdə ən önəmlisi o turistlərin tam şəkildə razı gəlməsi, razı getməsi, onların sağlamlığı qorunub saxlanması bizim üçün ən vacib məsələdən biridir. Bizim qaldı ikinci məsələmizdə maşınımız texniki baxışdan keçməlidir. Hər bir zaman, hər həftədə bir dəfə, iki dəfə tam sağlam olmalıdır. Təkərləri sad vəziyyətdə olmalıdır. Turistlər üçün maşın tam təmiz olmalıdır. Özümüz tibbi müayinə keçməliyik, tam sağlam şəkildə olmalıyıq. Sürücünün bu görmə qabiliyyəti yaxşı olmalıdır. Yol hərəkəti haqqında qanunda müəyyən edilmiş qaydada tibbi müayinədən keçməyən sürücülər tərəfindən nəqliyyat vasitələrinin idarə edilməsinə görə Azərbaycan Respublikası İnzibati Xətalar Məcəlləsinin 344-cü maddəsinə əsasən sürücülərə 30 manat məbləğində cərimə nəzərdə tutulur. Ümumi istifadədə olan nəqliyyat vasitələrinin sürücüləri sərnişin daşıma fəaliyyəti ilə məşğul olduqlarına görə onlar həm tibbi müayinədən keçməlidirlər, həm də nəqliyyat vasitələrinin texniki sazlığına xüsusi diqqət yetirməlidirlər, müəyyən edilmiş qaydada və müddətdə nəqliyyat vasitələrini texniki baxışdan keçirməlidirlər. Turistlərin gəzintisi üçün nəzərdə tutulan turların təşkili müxtəlif turizm şirkətləri ilə yanaşı ayrı-ayrı fiziki şəxslər tərəfindən də həyata keçirilir. Lakin bir çox hallarda qeyri-müntəzəm şəkildə təşkil edilmiş turlar zamanı nəqliyyat vasitələrinin texniki vəziyyətinə, sürücülərin reys qabağı tibbi müayinəsinə nəzarət olunmur. Daşınmalara cəlb olunmuş nəqliyyat vasitələrinin marşrutun keçdiyi ərazinin relyefinə uyğun olub-olmamasına diqqət yetirilmir ki, bu da bəzən ağır yol nəqliyyat hadisələrinin baş verməsi ilə nəticələnir. Bizdə əsas məsələdən biri də geyim keçim qaydalarıdır. Bu bizdə tam təmiz olmalıdır. Mədəni geyinməlisiniz, qəşəng geyinməli, turub cəlb eləmək üçün. Bir də ki, bizdə əsas özümüzün şəxsiyyətimizə görə azərbaycanlılığımızı göstərməliyik. Mədəni olmalıyıq, turistə hörmət qoymalıyıq ki, turist cəlb olunsun, gəlsinlər. Xoş rəftar bəsləməliyik biz turistlərə. Bizə acı cavab versə də biz onları yola verməliyik. Xoş rəftarlıqla onları biz cavab qaytarmalıyıq ki, belə deyib, belə də başa salmalıyıq. O yüzden ki, yəni ölkəmiz tam cəlb olunsun turistliyə. Baş Dövlət Yol Polisi İdarəsi təhlükəsizliyin təmin olunması məqsədi ilə belə səfərləri müasir təhlükəsizlik elementləri ilə təchiz olunmuş xüsusi avtobuslara malik olan turizm şirkətləri vasitəsilə həyata keçirilməsinə üstünlük verilməsini məqsədə müvafiq hesab edir. Sevinc Nəsibli, Səbuhi Rəhimov, İmran Rəsulzadə, Şəki.